Ağcabədi rayonundakı əkin sahələri kənd təsərrüfatının inkişafı baxımından böyük potensiala malikdir. Yuxarı Qarabağ kanalının rayon ərazisindən keçməsi də müasir suvarma sistemlərinin qurulmasına imkan verir. Bu üstünlüklər nəzərə alınaraq Ağcabədidə ümumi dəyəri 35 milyon manat olan taxıl agroparkı yaradılıb. Agroparkın ümumi sahəsi 3000, əkin sahəsi isə 1368 hektardır. Ağcabədi rayon ərazisində ilk olaraq badam bağı da bu agropark ərazisində salınıb, 110 hektarlıq sahədə badam ağaçları əkilib və suvarma, damcı suvarma sistemi ilə də təmin olunub. 2020-ci ildə əkilmiş bağ bu ildən məhsul verəcək. Əlavə yağmurlama sulama sistemlərimiz var. Gəzən bir suvarma sistemidir ki, yəni onu istədiyin qədər yeri sən daşıyaraq suvara bilirsən. Ərzaq təhlükəsizliyinin təmin olunmasında melioratif qurğuların elektrik enerjisi ilə təminatı da vacibdir. Ona görə də istismar müddəti başa çatan 110-35-10 kilovoltluq Ağcabədi yarımstansiyası da genişləndirilərək yenilənib. Yarımstansiyanın işğaldan azad edilən ərazilərimizlə qonşuluqda yerləşməsi isə onun əhəmiyyətini daha da artırır. 110-35-10 kilovoltluq Ağcabədi yarımstansiyasından Ağcabədi rayonu və 28 ətraf kəndlər elektrik enerjisindən təmin olunur. Hal-hazırda yarımstansiyanın gücü artırılmışdır. Demək olar ki, iki dəfə. Ağcabədidə uzunluğu 41 kilometr olan Afşar Salmanbəyli aşağı Afşar Xocavənd avtomobil yolu əsaslı təmir edilib. Əsas yollardan əlavə hər 4 kəndin daxili küçələrinin bir hissəsinə də asfalt örtüyü döşənib. 4 böyük kənddən keçən yolun yenidən qurulması sakinlərin işini xeyli asanlaşdırıb. Dövlətin dəstəyi nəticəsində kəndə qaz çəkildi, su çəkildi, indi də həmin hissələrə asfalt çəkilib, gediş-gəliş rahatlaşıb. Maşınımız tez-tez xarab olurdu, uşaqlarımız məktəbə gedə bilmirdi, yollar bərbat gündə idi, indi çox gözəl yaranır, çox gözəl düzəldilib. Yeni yol bölgədə turizmin də inkişafına zəmin yaradacaq. Sabir Bilalov, Pərviz İmranoğlu, Elgün Qəmbərov, ASTV Xəbər.